Deməli, hoş gelmişiz. Danışırıq nədən? Biz fonetikadan danışırıq. Fonetika deyirik ki, nədən bəhs edirik? Danışıq səslərindən. Adı üstündə. Danışıq səsləri. Aydın mı? Yəni biz hər səsdən yox, sırf danışıq səslərindən danışırıq. Biz də danışıq səslərini ayırırıq neçə yerə? İki yerə. Saitlər, samitlər. Düzdür mü? Burada bəzi şeylər var, bunu sevdim. Saitlər. Saitlər biz üç qrupda təsnifat edirik. Deməli, açıq saitlər, bir də qapalı saitlər. Bir də görsən, dinləyən üstü açıqsa böyle olur. Yəni, əgər çənəmiz aralanırsa bir-birinə, bu açıq saitdir. A, Ə, E, O, Ö. Amma qapalı saitlərdə isə bu baş verir. Aydındır. Burada da nəyi yada saxlayın? Bu, sizə harda lazım olacaq? Açıq saitlərdən aynən ə, iki cür yazılacaq ki, sizlərin tərkibində bizə lazım olur. A, ki, məsələn, da, də, dan, dən. Qapalı saitlərinizə hər biri bizə lazım olacaq. Dörd cür yazılan şəkillərin tərkibində. Deməli, nəsə çıxardırıq ki, E, O, Ö demək olar ki, şəkillərin tərkibində iştirak eləmir. Bir cür yazılan şəkillər rast gələ bilər. Onlar da onsuz da ilk sahibinin pozulmasıdır. Yəni, bizə şəkillərin tərkibi lazım olur. Aynən Ə, iki cürlərdə. Bir də bu qapalılarda dörd cür yazılanlarda. Sonra qalın və incə saitlər. Qalın, incə saitlər. Qalın saitin özündə zaten iki dənəsi var. A, I, O, U. İncələr, bak. İ, Ə, E, Ö, Ü. Gördünüz. Qalın incə saitlər isə bizə lazım olacaq. Ahəng qanununda. Ahəng qanun nədir? Sözdə qalın incə saitlərin birini izləməz. Yəni, bir sözdəki saitlər hamısı qalınsa və ya hamısı incəlsə, ahəng qanuna tabidir. Amma qarışıqsa, deyir ki, həmən söz ahəng qanuna tabi deyil. Gəldik dodaqların və dodaqlanmayan saitlərə, dodaqların vəziyyətinə görə. O, Ö, U, Ü. Düzdür mü? Dodaqlanmayan hansılardır? A, Ə, E, I, I. İndi burada hamısına bir yerdə baxanda nə görürük? Görürük ki, Ə ilə E istənilən təsnifatda bir yerdədir. Deməli, nəticə çıxardırıq ki, Ə ilə E-nin bütün xüsusiyyətləri eynidir. Yadda qalar, Ə ilə E hər ikisi açıqdır, hər ikisi incədir, hər ikisi dodaqlanmayan. Yadda qalar, saitlər qalar. Saitlər haqqında bunu da bilməlisiniz. Saitlər heca əmələ gətirir. Heca əmələ gətirir. Saitlər həm də bilir ki, ağız boşluğuna maliyyə rast gəlmir, musiqili səslərdir, uzana bilir və s. Amma heç bütün saitlər uzana bilmir. Məsələn, ıs saitlər, üç saitlər uzana bilmir. Amma digər saitlər uzana bilir. Gəldik samitlərə. Samitlər isə küy və avazdan ibarət olan səslərdir. Onlar ağız boşluğunda maliyyə rast gəlir, deyirik. Samitləri biz iki kere böldük. Cingildir samitlər və kar samitlər. Əksər cingildir kar samitlər bir-birinə qarşılıqdır. Məsələn, B qarşılığı nədir? P. Görürsünüz, D qarşılığı nədir? T. Z qarşılığı nədir? S. J qarşılığı nədir? Ş. C qarşılığı nədir? Ç. C qarşılığı nədir? Ç. G qarşılığı nədir? X. G qarşılığı nədir? Kaşdırıq. Y qarşılığı nədir? İxdirıq. V qarşılığı nədir? F. N, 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 N. Bunları nə dedik? Kar sonu samitləri. Bunların kar qarşılığı yoxdur. Bir də kar samitinin də cingiltili qarşılığı yoxdur. Neçə samitimiz oldu? 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 20, 21, 22, 23, 24, 25. Deməli, dilimizin neçə samit səsi var? 25 samit səs var. Amma hərf olaraq neçə dənədir? 23 sabit hərfdir. Qarışdırılır, bəzən bizi çaşdırılır. O da nəyin hesabına? Bax, bu qarışdırılır, ilxin hesabına. Çünki əlifbada belə səslər, belə hərflər yoxdur. Bu səslərlə belə formalaşır. Yadda qalar. Deməli, sabitlərlə sabitlərin fərqi budur ki, sabitlər deyir ki, ağız boşuna rast gəlmir, amma sabitlər rast gəlir. Yadda qalar. Və sabitlər musiqidir, sabitlər musiqi səslər deyil. Sabitlər bir-birinə qarşı təşkil edə bilirlər, amma təbii ki, hamısı yox. Bu samitlərlə bağlı da bizə fonetik təhlildə məsələn belə bir cümlə düşür. Bax, diqqət edin. Məsələn, sualın şərtində verilə bilər. Kar cingildi samit cütlüyü. Kar cingildi, qısa qısa yazılan da samit cütlüyü. Aydındır. Belə yazılıbsa, məsələn, sən bu sözü götürə bilərsən. Deyək ki, dəvət sözünü götürə bilərsən. Məsələn, tələffüz edə bunu dəvət.
Evet. Charging insan müslüğü var. Var. Ama bu ifade charging'li samit cüklüğü yanaşı dese onda da bir yakışı olmalı. Mesela bak, de ki buraya yazıram buluttan, tərəfsiz edirəm mən, buluttan. İndi deyə bilərsən ki, burada charging'li samit cüklüğü yanaşı işlənir. Ancak en şey burada deyəm mən. Sözde charging'li samit cüklüğü var ama yanaşı değil. Burada ise yanaşı bilmək yakışı işlənir. Yanınıza kadar. Burası aydınlığı silə bilərəm mi? Ondan sonra bir fotoğrafı orada da götürə bilərsiniz. Bu arada kanalıma abone olmalı. Sır. Fisyo abi, fisyo. Hem bol arada bayan bilərsiniz. Deməli, indi bu saytlar, samitler hakkında biz bildik. Düzdür mü? Saytlar, samitler hakkında bildik. İndi bu sayt koşarlıkları, samit koşarlıkları, bunlarda olan prosesleri sevdiğim yazılacağız. Demek ki iki növbədə sayt koşarlıklarla danışırıq. Sayt koşarlıkları. Demek ki, geç şəxsi olarak, eğer bir sözdə iki eyni sayt varsa, biri düşür, biri uzanır. Məsələn, A an. Biri düşəcək, digəri uzanacaq. Məsələn, saat. Neçə olacaq burada? Saat. İyi de ola bilər bu. Yenə biri düşəcək, biri uzanacaq. Məsələn, təbii sözü. Təbii. Və yaxud ə-əl ola bilər burada. Yenə biri düşəcək, biri uzanacaq. Mətbə. Mətbə. Hətta o, olarda da bu ola bilər. Avro mənşəli sözlərdə baş verir bu. Məsələn, zoopark sözündə zoopark olur. Yəni, burada istisna yoxdur. Eyni sahib boşalığı varsa, bir üçəcə bir uzanacaq. Geçəcək. Gəldik müxtəlif sahib boşalıqlarında. Müxtəlif sahib boşalıqlarında yeniliklər var. Birisi də 2020-də bəzi şeylər dəyişildi. Deməli, burada bunlar qalın, xanımlar. A, İ, ə, İ, yəni İ, ə, İ, A. Bunlarda fərqlilik qalır. Burada nə baş verir? Arasına yer girir. A, İ, məsələn burada olur. Ə, İ, nə bilim, İ, ə, nə bilim, İ, A. Hamısı nümunə yazmalı, birinə yazmalı. Deyək ki, ailə, tərəfsə nə olacaq? Ailə. Düzdür, məsələn, dialekt olacaq nə? Dialekt. Deməli, nəticə çıxardım. Harada i varsa, orada dəyişiklik qalır. Amma, əvvəl bizim bir çox qaydalarımız vardı. Ha. Məsələn, ü, ə. Üyə yazırdıq, ə oxuyurdu. Ha, yazıca gəlir. Məsələn, köhnə qayda necə idi? Müəllim yazırdı, necə tərəfsiz edirdik? Müəllim, düzdür. İndi artıq bu qayda ləhv olur. İndi bu necədirsə, elə də qalacaq. Yəni, müəllim yazırıq, müəllim deyir. Yadımıza qalar. Fərq bir dana bunlardır. Bax, ü ədəb elədi, ü adab elədi, e adab elədi, ə adab, bax, həmçinin bu qayda belədi. Ovda, bəli, bəli, ovda, övda, bunlarda dəyişiklik yoxdur artıq. Yəni, bir nə yazın, hamısını yazın. Daha heç kim, heç kimə dovşanım deməyəcək. Elə nə deyəcək? Dovşanım deyəcək. Dovşan. Daha evdəkilər doğğa pişirməyəcəklər. Doğğa pişirəcəklər. V, dovğa. Nədirsə, övlərdə də məsələn, öv də olduğu üçün qalacaq. Daha dövlət deməyəcək. Elə dövlət deyəcək. Burası məkdir. Problem yoxdur ki, burada. Deməli, yeni bir sahib qoşalıqlar. Bu vəziyyət baş verir. Müxtəlif cinslərə dəyişiklik ola bilər və ola bilməyənlər də mən buradan sizin üçün yazdım. Yanımıza qalarım. Gəldik samit qoşalıqlarına. Onda buradan çalışacağım, izah edeyim. Deməli, samit boşalıqları. Burada həddindən artıq çox məsələ var. Həddindən artıq çox məsələ var. Amma mən çəkildi yox. Mən bacardım qədər izah edeyim. Deməli, samit boşalıqlarını birinci danışaq eyni cinsli olanları. Eyni cinsli samit boşalıqları. Burada fərq olan, eyni samit boşalıqları fərq olan bizim 4 dənə samitimiz var.
Deməli, hansılardır? Qoşaq ç, qoşaq t, qoşaq p, qoşaq q. Qaydalara görə bu olur ç, c, baxın, çar cingiltidir. Görürsün, bu çarda bu cingiltidir. T-dır düz istəyirəm. P, B. İndi bunların ikisi də cingiltidir, düzdür. Birincisi çarlaşır ki, bu qayda ödənsin. Baxın, çar cingiltidir, çar cingiltidir, çar cingiltidir, çar cingiltidir. Bir çox sözlə rast gələ bilərsiniz. Məsələn, 8 yazılığı nə tərəfsə edirik? 8. Hətta yazılığı nə tərəfsə edirik? Hətta. Nə bilim, tap, bıltı yazılığı nə tərəfsə edirik? Tap, bıltı. Tokka yazılığı nə tərəfsə edirik? Tokka. Bu qoşa ki, görürsünüz, Avrum mənşəli bəzi sözlər var ki, o burada qoşa kasəsi olur. Bax, bunu burada ayrıcə yazıram. Məsələn, bax, A, K, D, O. Bu K'da da K'dir, görürsünüz. Burada da tərəfsə nə baş verir? Bunun tərəfsində, bunun tərəfsində 1 yazılır. Baxın, akardeon. Yadınıza qalar, akardeon. Bax, bu belə vəzində rast gələ bilərsiniz. Bu sözlə çaşdırmasın sizi. Qoşaq K'dı, bax, K'dir öyrə, qoşaq K'dı, onun biri düşür, basmış. Dedirsən, tərəfsə biri düşür. Amma, baxın, qoşalı, qoşarı, qoşazı, qoşafı, qoşaşı, qoşabı, qoşardı, aynəmin qoşası, bunlarda fərq olmur. Yəni, 50 yazırıq, elə 50 də deyilmiş. Rəssam yazırıq, elə rəssam da deyilmiş. Aydın durun. Bunu siz şəkliyi çəkin, silin, sonra keçə dağılınır, çünki samitlər hələ qalın. Eynindən danışdım, mütləb samitlər qalın. Silə bilərəm. İndi müxtəlif bizim sabit qoşalıqlarla danışaq. Başlayıram bayaq. Müxtəlif cinsli sabit qoşalıqlar. Burada xarş edən diqqət edin. Sabit qoşalıqlar. Baxın. Nə baş verir? Deməli, s-dır hərf birləşməsi. Tələfsiz olur s-dır. Məsələn, xəstə. Tələfsizdə nə olur? Xəstə. Görürsün. Sonra, F-dir, hərf birləşməsi olacaq, F-dir. Məsələn, müftə olacaq, müftə. Sonra, həmçinin ş-tıda olacaq, ş-dır. Müştəri olacaq, müştəri. Müştəri. Aynı bilim, x-tıda olacaq, x-dır. Məsələn, ixtiyar olacaq nə? İxtiyar. Diqqət edin. Sonra z-lı hərf birləşməsi olur z-dır. Məsələn, qızlar olur qızlar. Görsün. N-lı hərf birləşməsi olur n-n. Oğlanlar olacaq nə? Oğlanlar. Görsün, hətta qramatikamıza belə sizə özəl mənalı yaradılar xanımın. Sonra deyirsiniz ki, belə deyir. N, M hərf birləşməsi olur. M, M. Bax, bura diqqət edin. Baxın. Can, lan, maq. Düzdür. Baxın, N, M. Can, nə. N, M olacaq nə? M, M, ax. Canlanmaq. N, M hərf birləşməsi olur mu? Sonra, hətta N, M hərf birləşməsi olur. M, M. Ambar. Tərəfsə nə olur? Ambar. Tərəfsə olur, bəl. Amma bayaq çarxın bir sami. Sonra bizim o bəzi bir hecalı sözlərimiz ki var, onlarda da bəzi problemlər çıxar. Ən çox bizi incidən məsələlərdir. Məsələn, baxın, neft sözü. Baxın, behişt sözü.
Görsüz ne? Bebiş, fırtı, şırtı, hırtı. Mesela bəh. Bəh sözü. Bunlarda nə vəziyyət baş verir? Məsələn, sən əgər buna samitdən başlayan şəkil çartırsan, ay sonra məsələn bunu artırsan deyək ki, çi, bunu artırsan deyək ki, dadə, bunu artırsan deyək ki, sız, düzdür, nə baş verəcək? Baxın, tələfizə belə olacaq. Ay sonra, nef, çi, tı düşəcək. Olacaq nə? Behiş, də, tı düşəcək. Olacaq nə burada? Didan, bəhsiz. Görsünüz. Sonra, ama saytdan başlanan şəkilçi olsa, məsələn, tabi de hemen sözleri yazmıram da, məsələn, yazıram bura işi, neft işi de yani. Olacaq nə? Neft işi. Dəyişmir. O, nə oldu? Neft işi. Sözün özü olanı dəyişmir, şəkilçi artıranda dəyişmir. Aha, aha, aha. Demek ki, sabitlə başlanan şəkilçi artıranda özünün sonundaki tı düşür. Sahidə əlavə eləyəndəsə, həmən atı nəyə çevriləcək? Dıya çevriləcək. Eyni şey, buna da aiddir, buna da aiddir. Bir de yazmağa ihtiyaclar olana nümunə. Ya da qala, eyni şey, de məsələn, behiş işi olsa, olacaq behiş işi. Ya da qala, problem yoxdur. Sonra, məsələn, belə şeylər çoxdur fərəqiqada. Hadisə, bak, qoşa yedədə belə məsələ var. Qoşa yedədə ikilik var. Bak, diqqət edin. Qoşa yedir, əgər bu iyatın, İya, iyyətin, nə bilim, iyanın tərkibindədirsə, iya, iyyənindən, bunların tərkibindədirsə, onda qeyd şəxsi olaraq biri düşür. İyad, iyyət, iya olacaq. Aydındır. Həmçinin, bəli. Məsələn, bax, ədəbiyyat. Olacaq nə? Ədəbiyyat. Bəli, yanım bir düşəcək. Bu belədir. Qəlamlarım bilərimizə taşıyırlar. Sonra, məsələn, deyək ki, bələdiyyə. Olacaq nə? Bələdiyyə. Yəni, yəni, bir düşəcək. Amma yox, bu qoşa yer, əgər sözün kökündədirsə, yəni, orada bu məsələ yoxdursa, bəli, məsələn, təyyarə. İyyat var burada? Yoxdur. Deməli, burada bunun ikisi də qalacaq. Təyyarə. Eyyub, əyyub, xəyyam, qəyyum. Bu tipli sözlərdir. Dəyişik olmayacaq. Amma bir dənə bizim niyyət sözümüz var. Baxın, mən yox. Bu niyyət sözündə iyyət yoxdur. Bəli, əhsən. Sən bunu elə sözün kimi, sözün kökü kimi yanaşıb hər ikisini yazacaqsan. Hətta bunu verilən mürəkkəb sözün tərkibində xoş niyyət bizi çaşdırmaq üçün. Çəkil o, bizi çaşdırmaq. Biz o saat çaşırıb, sürüşürüb, səhv edirik. Olmaz. Olmaz necə? Elə xoş niyyət, bəd niyyət. Mürəkkəb sözündə xoş niyyət. Bəli, yəni niyyətdə əgər ayrılıqda belə düşünür. Əgər niyyət sözündə ayrıqda yer düşmürsə, sən onu hansı sözdən birləşirsən, bunu yenə düşünməyəcək. Fikrimi çatdıra bilirəm. Əla dedim. Deməli. Bunu da qeyd edin. Hələ, qabaqda heca var. Qabaqda vurgu var. Anın qanlı var. Vurgu nə problemi olanlar var? Mən həmşə deyim, şəhəm, mən su görməlidir o. Həmşə deyim. Deməli, gəldik, hecadan danışaq. Fəhət xoşalıq, Samit xoşalıqdan dedik. Burada var mı hansısa bir başqa problemlər? Yoxdur ki, hə, bir dənə o söz sonundakı Samitlərin kar və cingili tərəfüsü var. Onu da deyib, sonra hecabı orada keçədi. Deməli, baxın, başlığı belə yazıram. Söz sonundakı samit. Belə yazıram, belə başlığı yazıram. Burada iki dənə vəziyyət var. İki dənə vəziyyət var. Deməli, birinci vəziyyətin adı belədir ki, sahib gələrsə. Sahib gələrsə, mənimlə, o olduğu kimi qalır. Yazıram bura, olduğu kimi. İkinci vəziyyət məhzə belədir. Samit gələrsə və ya heç nə gəlməzsə. Yəni, sözü özü boşluğa tək olasın. Gəlməzsə, onda burada yazıram qabağından ki, karlaşır. Yəni, karlaşır.
Bu da ait dedi bizde. Sonu B ile, sonu D ile, sonu C ile ve sonu C ile biten sözler. Bu dört tane sanatla aitti. Burada ne baş verecek? Bak, mesela diyor ki, düşüp bize kebap ətri. Buradan sonra ne gelir? Sahip. Demek ki bu olduğu için kalacak. Görsünüz, necə olacak? Kebap. Ama deyir ki, bize şu boş kebap sözünün özü. Demek ne olacak olan ya? Kebap. Veya deyir ki, düşüb bize kebap kokusu. Ondan ne olacak? Bəli, kebap. İndi gelin tekrar deyelim. Ne vaxt söz sonundaki samit olduğu için kalır? Sait gelirse. Bəs ne vaxt kârlaşır? Samit gelmez ya da heç ne gelmez. Bəs şəkilsin. Fərqi yoktur. Fərqi yok, fərqi yok. Bak, eyni şey artık. Bak, kabada. Fərqi yok. Ha şəkilçi kimi gəlsin, ha söz kimi gəlsin. Yenə eyni şey. Olacaq kabada. Aydınlığı burada. Deməsə, kababın olsa, kababın. Bunu yazdım, bu deyilsin ki, mən yazmadım. Kababın. Sahib gəlir. Necə olacaq hangi? Kababın. Yada qalar. Eyni şey daya da aiddir. En işi C'ye da aitti, en işi C'ye da aitti. Ama ben bunun hamısını ümrüne yazmak istemiyorum. Ama mesele ne demeli? Bu o demek değil ki, bu ucundan tutmak bilimizde bütün sözlere aitti. Bu kaydala iki ve çok hecalı sözlere aitti. Bir hecalı sözlere ait değil. Mesela, diyelim ki bab sözü var da. Bab sözü bir hecalı. O demek diyor ki bana samit arsan bab olsun. Olmayacak. Aydın da yani bir hecalı sözlere ait değil. Aynen bilim ud, ya, bu tipli sözlere ait değil. Ne bileyim, aç. Arabazda değişebilir ha, bazı vəziyyətlerdir. Onu yazın, sonra fikrini gelmez, acılıq, acılaşmak. Aydındır. Yani bir neçen sözlere ait değil. Burada da belə bir şey vəziyyət var. Mesela deyirsiniz ki, mənim bir neçen sözlere ait değil. Sabah gedib, mesela kentdə sözünü, deyirsiniz ki, kent sözü bir neçenadır. Mənim ödü ki, bir neçen sözlere değişikliği baş verir. Ama buna belə yanaşmıyor. Bu bir hecalı olsa da biraz hərfi çoxdur da bunu. Belə yanaşın. Deməli bu necə olacaq? Kənddə. Yanımıza qalan. Bu belə. Sonra məsələn C samitinə fərqli vəziyyətə rast gələ bilərsiniz. Yazıram burada. Deyək ki, ağac dələn. Normalda C-dan sonra samit gəlir. Ç olmalıdır. Olmur. Biz bu sözü ne tərəfs edirik? Ağac dələn. Ş. Evet. Hatta bura bakın. Bak, vicdan. Normalde samit gelir. Çok olmalı. Olur. Olur ne? Vicdan. Bakın. Güclü. Evet. Güclü. Böyle vəziyyətlere rastlayabiliriz. Bu sonu samitle bitme meselesi. Ben bu cədvəli bitmiş gibi şeydim. Ama sen bunu yazdın. O da öyle. Cədvəl ne bir şey yok. Pərənk ağzı, pərənk pəncəsi. Bir de bir fərqli məqam yoxdur. Burada sizin dikkat edəcəyiniz iki tane məşhur samit var. Onun biri K samitidir, bir de Q samitidir. K samiti Azərbaycan dilinin yeganə hərfi ki, 5 səs verə bilər. Biri K səsinin özü. Məsələn, kişi yazılır. Elə kişi də deyik. Düzdür. Növbəti K səsi. Məsələn, kassa. Bu tipli vəziyyət alınma sözlərdə baş verir. Milli sözlərdə olur. Üçüncüsü G səsi. Adətən T-dan, nə bilim, K-dan sonra gələndə bu baş verə bilir. Üstən T-dan, S-dan sonra gələndə baş verə bilir. Məsələn, baxın. Küs-gün. Yazıram. Tərəfsiz edir. Bəli. Küs-gün. Gördünüz. Sonra Y səsi. Y səsi, bax, belə yazılır. Bu kart için getirir. Ye, cingiltili de ne deyir? Ne olur? Ye. Çarın cingiltini ayırabilirsem ben bir yol diyeyim ayrı. Sözcüğüne demiştim. Yok, ihtiyaç oldu. Parmağı koysan vurgununa. Cingiltili samitler burada titreşim olur. Çünkü ses de iştirak edildi. Ama kar samitler bu olur. Yol gele gele belirle mi? Gelir bu ihtiyaç. Demeli, ye cingiltili ise demeli bakın özünden sonra ne gelmelidir? Sahip. Bak cingiltili kalır. Görürsünüz. Eyni kadar. Mesela buraya yazıram ki ürək işi.
Sahip geldi. Bir sahip de düzü mü? Demek bu ne olur? Ürək. Yanın kar karşılığı verdi. İl səsi. Bu x deyil. Bu elə bildiğiniz yanın biraz yumuşak var. Elə bir yerlə hırı karşılığa birbirine. Burada ne olacak? Bu isi karda. Demek ne olmalı? Ya samit gelmeli ya da heç nə. Məsələn boş. Aha. Məsələn boşda ürək sözü necə olacak? Ürək. Bayağı da ki. Ürək damarı yazıram. Bayağı əzələsi yazmışsınız. İşi yazmışsınız. Deyib damarı yazıram. Samit geldi. Demek ne olacak? Ürək. Ürək yok ha. Ürək. Aydındır. Qız samitdə 4 səs verə bilər. Biri elə qının özü. Məsələn. Belə yazalım. Quzu. Olacaq nə? Quzu. Verə bilər ka səsini. Bu da alınma sözlərdə olur. Məsələn, məqsəd. Olur nə? Məqsəd. Verə bilər qı səsini. Baxın, qı cingitilir. Demək nə gəlmədi? Sait. Bax, saitdə cingitləşdirmək meyilidir. Demək sən, yada saxlayın, bu qı cingitilir. Demək sait gəlmədi. Məsələn, yazıram bura ki, qonaq evi. Olacaq nə bəli? Qonaq evi. Çünki sait gəlmədi. Qının kar karşılığısı xıdı. İndi nə gəlməlidir? Ya samit. Ya da heç. Ya samit gəlməlidir, ya da heç nə kar olsun. Görsünüz burada kar. Məsələn, yazıram bura ki, məsələn, qonaq qadın. Tərəfsi nə olacaq? Qonaq. Və yaxud elə boşluqda da qonaq sözü nə tərəfsi olacaq? Elə qonaq. Dədə qalın, ay istəyətini. Bunu zəhmət olmasa şəkilini çəkin. Mən de onu çəkir miyim? Neçə dəqiqə gedib zəhmət olmasa bax. 26. Sizə bilərəm. Baxın, əgər icazə vermişsinizsə, deyin, ha? Eyni vəziyyət. Eyni vəziyyət sahiblərdə də rast gələ bilərsiniz. Məsələn, baxın. A hərfi, A hərfi. Belə bilər, məsələn, A səsini. Aydın məsələdir. Məsələn, ata. Elə ata. Məsələn, bunu bilir, nə yazmış? Məsələn, A hərfi belə bilər. I səsini, məsələn, baş, la, yür, əvvəl, baş, ı, yür. Baxın bura, A hərfi hansı səsi verdi? I səsi. A hərfi verə bilər, U səsini. Oy, na, yür, tərəfsə edin, oy, nu, yür. Görsünüz, A, U səsini. Aynən, ə, bir-birin həmi olur. İndi baxın bura, ə hərfi. Ə hərfi də verə bilər onun təsdirəlini. Məsələn, ə. Nənə. Nənə. Baxın. A ını verirsə, ə verəcək i səsini. Baxın, bu arasında bir əlaqə var. Baxın, yazıram bura ki, dinləyir. Tələfs edin. Dinləyir. Görsünüz, i. İ səsi. Əhsən, indi verəcək üç səsini. Gözləyir. Olacaq nə? Gözlüyür. Artıq burada sonda kəndlər də dəyişir. Əlbəttə, onlar da dəyişir. Çünki indi biz növbəl dərslərimizdə konfig təhlilinə bağlı danışacaq. AFP ilə bağlı danışacaq. Bu AFP elə bir şeydir ki, yəni sözlər elə bir şeydir ki, onlar bizim dilimizdən rahat çıxmaq istəyirlər. Mən bu qapıdan böyrüsə çıxa bilmərəm. Mümkün deyil, rahatdır. Sözlər də bizim, yəni bizim nitqimiz özümüz kimi təmbəldir. Rahat çıxmağa çalışırağızdır. Aydındır, ona görə ki, 28 molun qabağına işıq forda kimi gözləyin, gözləyin denir. Gözlüyün de o. Deməli, var haqqına danışdıq. Bu nesil götürün, mən sizə danışım. Ahəng qanunu, heca və vurğu. Xalqın qorxuları yazsın. Onu dayandır, aydındır.